İlim birinci rübünde görülmüş işler gösterir ki, ülke iktisadiyatı uğurla inkişaf edir, sosyal meseleler öz həlini tapır, her bir sahə üzrə konkret programlar var, bu programlar icra edilir. Hökumət üzvləri isə öz vəzifələrini bilirlər və öz vəzifə borcunu icra edirlər. Dünyada gedən proseslər, xüsusilə neftin dünya bazarlarında kəskin şəkildə bahalaşması istər-istəməz inflyasiya risklərini də artırır. Nəzərə alsaq ki, bir neçə il bundan əvvəl biz oxşar mənzərə ilə üzləşmişdik. O vaxtda neftin qiyməti kəskin şəkildə qalxmışdı, hardasa 60 dollardan 140 dollara qədər qalxmışdır və müəyyən müddətdən sonra biz bu kəskin artımın istehlak qiymətlərinin artırılmasında da gördük. Yəni, istisna olunmur və yəqin ki, daha doğrusu, inflyasiya risklərinin artması qaçılmazdır. Belə olan halda anti-inflyasiya tədbirlərinin gücləndirilməsində biz gərək daha da məqsəd yönlü siyasət aparıq. Makroiqtisadi sabitliyə daha da çox diqqət göstərək. Makroiqtisadi sabitlik həmişə diqqət mərkəzindədir və iqtisadi inkişafla bağlı olan bütün tədbirlərdə demək olar ki, bu məsələyə xüsusi diqqət göstərilir. Keçən il inflyasiyanın səviyyəsi qəbul edilən həcmdə idi. Bu ilin birinci rübündə biz görürük ki, inflyasiya 9,1% artmışdır. Ona görə həm dünyada gedən proseslər, neftin bahalaşması, eyni zamanda ölkəmizdə gözlənilən maaşların, pensiyaların artırılması məsələləri istər-istəməz inflyasiya risklərinə öz təsirini göstərəcək. Biz çalışmalıyıq ki, 2011-ci ildə inflyasiya bir rəqəmli olsun və bütün anti-inflyasiya tədbirləri daha da güclü və məqsədyönlü şəkildə həyata keçirilsin. İstehlak qiymətlərinə nəzarət var, bu daim monitoring aparılır və bundan sonra da biz bu məsələlərlə məşğul olacaq. İnkisarçılığa qarşı mübarizəni daha da gücləndirməliyik və burada həm idxalda, həm də ki, daxili istehsalda inkisarçılığa qarşı mübarizə daha da güclü aparılmalıdır. Bəzi hallarda inkisarçılıq deyəndə daha çox idxalla bağlı olan məsələlər yada düşür. Ancaq son hadisələr, xüsusilə Novruz bayramı ərəfəsində müşahidə olunan mənzərə onu göstərir ki, daxildə istehsal olunan malların süni şəkildə qiymətlərin qaldırılması halları baş vermişdir. Biz dərhal operativ şəkildə lazımi tədbirləri gördük və bu süni şəkildə artan qiymətlərin tənzimlənməsi üçün lazımi addımları attıq. Ancaq həm idxalla bağlı, həm daxili istehsalla bağlı inkisarçılığa yol verilməməlidir. Azərbaycanın bazarı demək olar ki, kifayət qədər məhduddur və əgər hansısa bir böyük istehsalçı yaranırsa və biz istəyirik ki və maraqlıyıq ki, həm orta və kiçik sahibkarlıq artsın, həm bizim böyük şirkətlərimiz olsun və onlar da güclənsin və dövlət tərəfindən verilən dəstək və siyasi dəstək və iqtisadi dəstək artıq böyük şirkətlərin yaranmasına xidmət göstərir. Ancaq eyni zamanda böyük şirkət istər-istəməz inkisarçıya çevrilir və bəzi hallarda öz maraqlarının təmin edilməsi üçün qəbul edilməz addımlar atır. Belə olan halda inkisarçılığa qarşı mübarizə həm idxalda, həm daxili istehsalda daha da güclü olmalıdır və elə etməliyik ki, bu xoşa gəlməz hallara yol verilməsin. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizənin gücləndirilməsi öz gözəl nəticələrini verir
Bu siyaset devam ettirilecek. Bu bizim şuurlu seçimimizdir. Ve görülen tedbirler halk tarafından yüksek kıymetlendirilir. Ve burada bir neçe amili biz nazara almalıyız ve bu mübarize geniş miqyaslı olmalıdır ve çok şaheli olmalıdır. Elbette ki inzibati tedbirler güçlendirilmelidir. Ceza tedbirleri bundan sonra da tedbik olunacak. İctimai nezaret daha da güçlü olmalıdır. Ve ben hemşe insanlarla temasta olan zaman müracaat edirəm ki, hoşa gelmez hallar hakkında məlumatlar versinler ve Azerbaycan'da ictimai nezaret ümumiyyətçe bütün sahalarda daha da güçlü olmalıdır. İslahatların dərinləşməsi, prosesi gedməlidir. Bu da antikorrupsiya tədbirlərinin içində mühüm əhmiyyətə malik olan sahədir. Sağlam rəqabət təmin edilməlidir. Qeyri-sağlam rəqabət aradan qaldırılmalıdır. Və şəffaflıq təmin edilməlidir bütün sahələrdə. Və bizdə bu sahədə gözəl təcrübə var. Bizdə şəffaflıqla bağlı olan məsələlər uğurla öz həllini tapır. Azərbaycan Dövlət Neft Fondunun misal kimi gətirmək olar. Dünya miqyasında ən böyük və müsbət qiymətlərə layiq olan qurumdur və şəffaflıqla bağlı biz inkişaf etmiş ölkələrin bir çoxunun qabağındayıq və bu sahədə əldə edilmiş nailiyyətlər bütün başqa sahələrə də şamil edilməlidir. Miqrasiya ilə bağlı məsələlər Azərbaycanda uğurla öz həllini tapır. Miqrasiya da inkişafın təzahürüdür. Bir neçə il bundan əvvəl Nazirlər Kabinetinin toplantısında mən məsələ qaldırmışdım ki, vaxt gələcək və biz bu problemlə üzləşə bilərik. Və o vaxt gəldi. Və miqrasiya xidmətinin vaxtında yaradılması bizə imkan verdi ki, bu prosesləri biz lazımi səviyyədə tənzimləyək. Qanunsuz miqrasiyaya qarşı ciddi tədbirlər görülür. Və yenə də demək istəyirəm ki, miqrasiya inkişafın əlamətidir. Əgər Azərbaycanda sürətli inkişaf olmasaydı, xaricdən Azərbaycana işləmək üçün gələnlərin sayı o qədər də çox olmazdı. Biz əlbəttə ki, ilk növbədə öz daxili əmək resurslarımızı müdafiə etməliyik. Azərbaycanda baxmayaraq ki, son illərdə 1 milyona yaxın iş yerləri yaradılmışdır və bunun tam əksəriyyəti daimi iş yerləridir. Yenə də işsizlik məsələləri var və elə etməliyik ki, ilk növbədə Azərbaycan vətəndaşları işlə təmin olunsunlar. Eyni zamanda Azərbaycan dünya iqtisadiyyatının bir parçasıdır və biz bütün inteqrasiya proqramlara çox müsbət baxırıq və Azərbaycanda liberal iqtisadiyyat və işləmək üçün bütün imkanlar var. Azərbaycan xalqı qonaqpərvər xalqdır. Azərbaycanda quruculuq, abadlıq işləri, müasir xidmətlərin yaradılması məsələləri əlbəttə ki, miqrantları cəlb edir. Bununla bərabər onu da qeyd eləməliyik ki, Azərbaycanda ictimai asayiş çox yüksək səviyyədə qorunur. Təhlükəsizlik tədbirləri güclüdür və bizim şəhərlərimizə xas olan əlamət ondan ibarətdir ki, insanlar özlərini çox rahat hiss edirlər və kriminogen durum da Azərbaycanda çox yaxşıdır. Bütün bu amillər əlbəttə ki, xaricdən gələnlərə əlavə bir, necə deyirlər, təkan verir və yenə də demək istəyirəm ki, biz bütün qonaqlara öz qapılarımızı xoş niyyətlə gələn qonaqlara açırıq. Ancaq bütün bu işlər qanun çərçivəsində həll olunmalıdır və qanunsuz miqrasiyaya qarşı tədbirlər davam etdirilməlidir. Növbəti aylarda sahibkarlığın inkişafı işində əlavə tədbirlər görüləcək. Sahibkarlığa kömək milli fondu həddi ilə kreditlər artıq verilməyə başlamışdır. Bu kreditlər bütün bölgələri əhatə edir. Artıq bizdə bu sahədə təcrübə də çox müsbətdir və bu il veriləcək kreditlər hesabına yeni müəssisələr yaradılacaq, yeni iş yerləri yaradılacaq və ölkə iqtisadiyyatının çox şahəli şəkildə inkişaf etməsinə biz
daha da büyük həcmdə nail olacağıq. Deyə bilərəm ki, bu ilin birinci rübünün yekunları, xüsusilə qeyri-neft sektorunun artımı, o cümlədən sahibkarlığa göstərilən diqqətin nəticəsində mümkün olmuşdur. Güzəşli şərtlərlə verilən kreditlər, sahibkarlara dəstək və regional inkişaf proqramının icrası və proqrama vaxtaşırı əlavələrin edilməsi məsələləri də əlbəttə ki, müsbət rol oynayır. Nəzərə alsaq ki, hal-hazırda taxılçılığın inkişafı ilə bağlı təkliflər paketi hazırlanır. Bundan əvvəlki iclaslarda bu barədə tapşırıqlar verilmişdir ki, böyük fermer təsərrüfatları yaradılsın və böyük torpaq sahələri cəlb edilsin, bu işlərə, infrastruktura yaradılsın, suvarma məsələləri öz həllini tapsın. Şübhə etmirəm ki, növbəti illərdə qeyri-neft sektorunun inkişafı, kənd təsərrüfatının inkişafı və özəl sahibkarlığın inkişafı daha da sürətlə gedəcək və bizə imkan verəcək ki, biz tam şəkildə öz ərzaq təhlükəsizliyimizi təmin edək. Biz bu məsələni bir neçə il bundan əvvəl qoymuşuq. Yenə də deyə bilərəm ki, miqrasiya ilə bağlı olan məsələlərdəki kimi yenə də uzaq görənlik göstərmişdik. Çünki biz ərzaq təhlükəsizliyi ilə bağlı olan məsələləri gündəliyə salanda o vaxt hələ bu məsələ dünya miqyasında o qədər də kəskinləşməmişdir. Son illər ərzində müəyyən hava şəraiti ilə bağlı, təbii fəlakətlərlə bağlı, xüsusilə taxılçılıqda bəzi ölkələr tərəfindən ixraca qoyulan məhdudiyyətlər göstərir ki, biz elə etməliyik ki, ancaq daxili resurslar üzərində aqrar siyasətimizi aparmalıyıq. Və Azərbaycanda uzun illər ərzində aparılan aqrar islahatları və 90-cı illərdə çox cəsarətli aparılmış və davam etdirilən aqrar islahatlar, fermerlərə göstərilən dəstək, vergilərin ləğvi, bax, bugünkü reallıqlar imkan verir ki, biz öz gücümüzə arxalanaraq ərzaq təhlükəsizliyimizi təmin edə bilək. Bu məsələ ilə bağlı sahibkarlarla görüşdə geniş fikir mübadiləsi aparılmışdır. Təkrara ehtiyacı yoxdur. Sadəcə olaraq demək istəyirəm ki, bu məsələ də daim gündəlikdə olmalıdır. Ətraf mühitinin qorunması işində səylərimizi daha da gücləndirməliyik. Düzdür, ekologiya ili rəsmən başa çatdı, ancaq ekologiya ili hər il olmalıdır. Həm ağac əkmə məsələləri, həm içməli su ilə təminat, neftlə çirklənmiş yerlərin təmizlənməsi, bu məsələlərin həlli üçün dövlət büdcəsində vəsait nəzərdə tutulur. Dövlət büdcəsində düzəlişlər ediləndən sonra yenə də vəsait bu məqsədlər üçün nəzərə alınmalıdır. Bütün ölkədə hal-hazırda içməli su və kanalizasiya layihələri icra edilir. Bu layihələr daha da sürətlə icra edilməlidir və belə görünür ki, Azərbaycan dövləti, yəni dövlət büdcəmiz əsas yükü öz üzərinə götürməlidir. Mən təxminən əvvəlki illərdə də belə qənaətdə idim ki, gec-tez biz bu məsələni də öz üzərimizə götürəcəyik, çünki bildiyiniz kimi beynəlxalq maliyyə qurumları ilə apardığımız danışıqlar həm uzanırdı, həm müəyyən şərtlər irəli sürülürdü. İndi Azərbaycanın maliyyə imkanları kifayət qədər genişdir və bu rəqəmlər də səsləndi. Bizim valyuta ehtiyatlarımız artır, biz büdcəyə əlavələr eləcəyik bu yaxınlarda. Ona görə əsas yükü Azərbaycan dövləti öz üzərinə götürməlidir. Harda ki, məqbul şərtlərlə və yaxşı kommersiya şərtləri ilə
kredilərin verilməsi mümkündür. Əlbəttə ki, biz bu imkanlardan istifadə etməliyik. Harda ki, məsələ uzanır, yaxud da ki, şərtlər çox sərtdir. Əlbəttə ki, mən hesab edirəm ki, belə kreditlərə biz heç müraciət etməməliyik. Daxili imkanlar hesabına bu işləri görməliyik. Və bu məqsədlə dövlət büdcəmizdə əlavə vəsait nəzərdə tutulmalıdır ki, işlər daha da sürətlə getsin və növbəti bir neçə il ərzində bütün ölkədə su kanalizasiya məsələləri öz həllini tapsın. Əlbəttə ki, bu məsələlər regional inkişaf proqramında da daha da böyük həcmdə öz əksini tapmalıdır. Regional inkişaf proqramında əlbəttə ki, bu məsələlər qoyulubdur. Konkret icra müddəti də qoyulub. Yəni, buna daha da böyük diqqət göstərilməlidir. Eyni zamanda regionlarla bağlı olan layihələr arasında kənd yollarının tikintisi xüsusi əhəmiyyət kəsb edir. Bu məqsədlər üçün keçmişdə də vəsait ayrılmışdır və müxtəlif bölgələrdə yeni kənd yolları salınmışdır. O yolların açılışında mən iştirak etmişəm. O yollar on minlərlə insanları birləşdirir, yüzlərlə kəndi birləşdirir və yeni infrastrukturun yaradılması həm bölgələrin inkişafına xidmət göstərir, həm insanların rahatlığı üçün də çox vacibdir. Hesab edirəm ki, kənd yollarının tikintisinə əlavə böyük məbləğdə vəsait ayrılmalıdır. Hal-hazırda yerlərdən təkliflər gəlir. İlk növbədə biz, yenə də deyirəm, böyük yaşayış məntəqələrini birləşdirən yolların tikintisi ilə məşğul olmalıyıq və əlbəttə ki, ən bərbad vəziyyətdə olan yolları da biz bərpa etməliyik, əslində yenidən qurmalıyıq. Çünki əfsuslar olsun ki, nəinki bölgələrdə, hətta Bakı qəsəbələrində, Bakı kəndlərində yolların əksəriyyəti torpaq yollarıdır. Bu da qətiyyən dözülməz bir haldır. Ona görə bir də demək istəyirəm ki, qəsəbələrlə bağlı olan məsələlərin içində yollar, su və kanalizasiya məsələləri prioritet məna daşıyır. Bakı qəsəbələri ilə bağlı olan məsələlər haqqında mən giriş sözümdə öz fikirlərimi bildirdim. Bu ay proqram qəbul ediləcək. Proqrama çox ciddi nəzarət edilməlidir. Həm Bakı İcra Hakimiyyəti tərəfindən, rayon icra hakimiyyətləri tərəfindən, İqtisadi İnkişaf Nazirliyi tərəfindən vaxt aşırı proqram təhlil edilməlidir, əlavələr edilməlidir. Mən ümid edirəm ki, qəsəbələrə aid olan bütün məsələlər proqramda öz əksini tapacaq. Ancaq yenə də həyat yerində durmur, biz regional inkişaf proqramının icrası ilə bağlı bu mənzərə ilə üzləşmişdir ki, müəyyən mərhələlərdə düzəlişlər də edildi, əlavələr də edildi. Hər halda bu məsələ ölkə qarşısında duran məsələlərin içində xüsusi əhəmiyyətə malikdir. Bununla bərabər həm regional proqram çərçivəsində, həm Bakı qəsəbələrinin inkişafı proqramı çərçivəsində qəzalı vəziyyətdə olan məktəblərin bərpası və yenidən qurulması məsələləri öz həllini tapmalıdır. Son illərdə bu sahədə çox böyük işlər görülmüşdür. 2000-dən artıq məktəb tikilib, istifadəyə verilmişdir, əlavə korpuslar tikilmişdir. Ancaq qəzalı vəziyyətdə olan məktəblərin sayı hələ də kifayət qədərdir. Burada əlbəttə ki, müxtəlif fikirlər ola bilər, hansı məktəb qəzalı məktəb hesab olunmalıdır. Və burada fikir müxtəlifliyi var. Çünki bu məsələ ilə bağlı mən göstərişlər vermişəm ki, o qəzalı vəziyyətdə olan məktəblərin sayını mənə versinlər və o məktəblər hansı rayonlarda, hansı qəsəbələrə yerləşir. Hər halda mən hesab edirəm ki, Azərbaycanda yaxşı vəziyyətdə olmayan məktəb olmamalıdır. Bunu ya qəzalı adlandırmaq olar, yaxud da ki, pis vəziyyətdə olan məktəb kimi qələmə vermək olar. Ancaq bütün məktəblər yaxşı vəziyyətdə olmalıdır. Harda ki, yenidən qurulmalıdır, onu edəcəyik. Harda ki, təmirə ehtiyac var, əlbəttə ki, onlar təmir olunacaq və yaxın gələcəkdə o məktəblərin dəqiqləşdirilmiş siyahısı verilməlidir. Büdcəyə əlavələr edilən zaman
bu məqsədlər üçün də vəsait nəzərdə tutulacaq. Bununla bərabər ölkədə uşaq bağçaları ilə bağlı problemlər də var. Bu problemləri biz bilirik, bu problemlər müstəqilliyimizin ilk illərində yaranmışdır. O vaxt uşaq bağçalarının bir hissəsi özəlləşdirilmişdir, yaxud da ki, başqa məqsədlər üçün onlardan istifadə olundu, bəzilərində dükkanlar yaradıldı, restoranlar, digər məişət obyektləri yaradıldı. Yəni, o dövrdə belə xoşa gəlməz hallara yol verilirdi. Ona görə hal-hazırda mövcud olan uşaq bağçaları bizim tələbatımıza heç uyğun gəlmir. Nəzərə alsaq ki, Azərbaycan əhalisi də artır və bu çox müsbət haldır. Artıq 9 milyon əhali var Azərbaycanda. Sovet vaxtında tikilmiş bağçalar daha da az əhaliyə hesablanmışdır. Ona görə bu vəziyyət çox ciddidir. Və burada yeganə yol, hesab edirəm ki, yəni real yol ondan ibarətdir ki, yeni uşaq bağçaları tikilməlidir. Mən hesab etmirəm ki, özəlləşdirmənin nəticələrinə biz yenidən baxaq. Bu mümkün deyil. Azərbaycan bazar iqtisadiyyatına sadiq olan ölkədir. Azərbaycan xarici və daxili investorlar üçün çox etibarlı ölkədir və bu bizim böyük nailiyyətimizdir. Çünki hamı bilir ki, Azərbaycan öz sözünə sadiq olan ölkədir və investisiyalar istər xarici, istər daxili dövlət tərəfindən qorunur və bu siyasət bundan sonra da davam etdiriləcək. Ona görə bizim bircə yolumuz qalır ki, yerlər müəyyən edilsin və uşaq bağçaların tikintisinə biz geniş şəkildə başlaya bilək. Ona görə bu göstərişi də verirəm. Büdcəyə əlavələrdə bu məsələ mütləq öz həllini tapmalıdır. Bu il və növbəti illərdə uşaq bağçalarının tikintisi proqramı icra edilməlidir. Neft-qaz sektorunda işlər gedir. Azərbaycan öz imkanlarını genişləndirir və qazlaşma prosesi gedir bütün ölkədə. Demək olar ki, hər həftə hansısa bir yeni kənd qazlaşır və bütün infrastruktura yenidən qurulur, müasir səviyyədə bu işlər görülür və hesab edirəm ki, növbəti 2 il ərzində ölkədə qazlaşma ilə bağlı əsas məsələlər öz həllini tapacaq. Bu ilin birinci rübündə Avropa İttifaqı ilə Azərbaycan arasında Cənub qaz dəhlizi üzrə bəyannamə imzalanmışdır və bu bəyannamə hər iki tərəfin maraqlarını təmin edir. Azərbaycan Avropa istehlakçıları üçün təchizatçı ölkə kimi o bəyannamədə göstərilir və kömək edən ölkə kimi orada göstərilir. Bu bəyannamənin çox böyük mənası var. Azərbaycanın zəngin qaz ehtiyatları müxtəlif yollarla dünya bazarlarına çatdırılır və çatdırılmalıdır. Biz elə etməliyik ki, öz zəngin qaz ehtiyatlarımızdan maksimum dərəcədə səmərəli şəkildə istifadə edək. Yaxın gələcəkdə hasilatın həcmini artıraq və bunu etmək üçün şübhəsiz bizim üçün mövcud olan bazarlarda biz öz qazımızın həcmini artırmalıyıq və yeni bazarlara çıxmaq üçün çalışmalıyıq. Hal-hazırda müxtəlif ölkələrlə iki tərəfli danışıqlar gedir və əlbəttə Avropa İttifaqı ilə Azərbaycan arasındakı əlaqələr və imzalanmış sənədlər bax, bu məsələnin həlli üçün mühüm addım olacaq. Elektrik enerjisinin istehsalı sahəsində bizdə bütün işlər lazımi səviyyədə aparılır. Azərbaycan artıq elektrik enerjisini ixrac edən ölkəyə çevrilibdir. Bütün qonşu ölkələrə biz ixrac edirik və bununla bərabər yenə də ölkə daxilindəki enerji güclərini biz artırırıq və növbəti müddətdə daha çox
elektrik xətlərin yeniləşməsinə biz diqqət verməliyik, çünki generasiya güclərimiz kifayət qədərdir. Nəzərə alsaq ki, bu il Füzuli su elektrik stansiyası istismara verilməlidir, onun gücü 25 megavattdır və Cənub elektrik stansiyası istifadəyə verilməlidir, onun gücü isə 800 megavata yaxındır. Nəzərə alsaq ki, hal-hazırda müxtəlif hesablamalara görə bizdə 1000 megavata yaxın əlavə enerji gücümüz var ki, biz ondan istifadə eləmirik. Biz gələcəkdə əlbəttə ki, elektrik enerjinin ixracı ilə daha da ciddi məşğul olmalıyıq. Bunu etmək üçün qaz sahəsində olduğu kimi həm hazırki bazarlara ixracı artırmalıyıq, eyni zamanda yeni bazarlara da çıxmalıyıq. Bu məqsədlə hal-hazırda Azərbaycanla Gürcüstan arasında 500 kilovoltluq enerji xətlərinin tikintisi başlanmışdır. Bu məqsədlə Samuqda yeni böyük yarımstansiya tikilmişdir. Bu yaxınlarda onun açılışında mən iştirak etmişim. Yəni bütün bu işlər bizə lazımdır ki, maksimum dərəcədə elektrik enerjisini biz ixrac edə bilək və neft və qazdan sonra üçüncü vacib ixrac deməli, xəttimiz bu xətt olmalıdır. Bununla bərabər bərpa olunan enerji mənbələrinin yaradılması prosesi gedir. Kiçik su elektrik stansiyaları tikilir, bir neçəsinin təməl daşı qoyulmuşdur və yenə də kiçik su elektrik stansiyaların tikintisi nəzərdə tutulur və digər alternativ enerji mənbələrinin yaradılması prosesi Azərbaycanda gedir. Magistral yolların tikintisi ilə bağlı əlavə tədbirlər görülməlidir. Çox işlər görülüb, bütün magistral yollarda işlər gedir, şəhərlər arası yollar tikilir, kənd yolları tikilir. Hesab edirəm ki, bu sahədə biz ilin sonuna qədər əlavə vəsaitin ayrılması hesabına işi daha da sürətləndirməliyik. Xüsusilə Bakı-Rusiya sərhədi yolunun davam etdirilməsi üçün əlavə vəsait nəzərdə tutulmalıdır ki, bu yolu tezliklə biz tikintisini başa vuraq. Yolun böyük hissəsi artıq beynəlxalq standartlara uyğundur. Qalan hissəni də, sərhədə qədər yaxın olan hissəni də tezliklə biz təmin etməliyik tikintini. Bakı-Gürcüstan yolunun bir hissəsi 2 zolaqlı yollardır, bir hissəsi 4 zolaqlıdır. Hesab edirəm ki, nəzərə alsaq ki, o yoldan istifadə çox intensiv xarakter daşıyır. 2 zolaqlı hissəni 1-4 zolağa genişləndirməliyik və bu tapşırığı da mən verirəm ki, bütün Bakıdan da Gürcüstan sərhədinə qədər bu yolun hamısı 4 zolaqlı olsun. Bu layihəyə başlamaq üçün əlavə vəsait nəzərdə tutulmalıdır. Bakı-İran sərhədi yolu qrafik üzrə gedir. Bu yol bəribaşdan 4 zolaqlı kimi nəzərdə tutulmuşdur və orada cədvəl üzrə bütün işlər gedir. Vaxt aşırı yolların tikintisi ilə tanış oluram və işlər lazımi səviyyədə görülür. Bakı-Şamaxı yolu, o da Bakı, demək olar ki, sərhəd Bakı-Balakən yolunun bir hissəsidir. O da yenidən qurulub, 2 zolaqlı yol kimi qurulub. Hesab edirəm ki, bu yolu da 4 zolağa genişləndirmək üçün əlavə tədbirlər görülməlidir ki, daha da rahat olsun bu yolla gedib gəlmək. Və Bakıda yeni qovşaqların, körpülərin, tunellərin tikintisi gedir. Şəhərimizin müxtəlif yerlərində bu işlər gedir və Bakı qəsəbələrinin proqramı çərçivəsində qəsəbələr arası yolların tikintisi də nəzərdə tutulur. Daha da sürətlə bu işlər aparılmalıdır. Bütün bu işləri görmək üçün büdcəyə əlavələr edilməlidir, dürüstləşmə aparılmalıdır. Yaxın zamanlarda indi müvafiq göstərişlər verilmişdir, təkliflər hazırlanır və nəzər alsaq ki, əlavə maliyyə resurslarımız var. Dünyada neftin qiyməti artmışdır
Və təbii olar ki, biz həllini gözləyən məsələləri elə bu il həll eləyək də gələn elə bu məsələləri saxlamayaq. İlk növbədə qeyd etdiyim məsələlər infrastruktur layihələri əlavə edilməlidir, tikinti işləri, sosial yönümlü tədbirlər bu barədə burada deyildi, dürüstləşmə zamanı nəzərə alınmalıdır. Sosial yönümlü tədbirlər vaxt aşırı Azərbaycanda aparılır, həm uzun müddətli proqramlar çərçivəsində, həm də lazım gələndə əlavə tədbirlər görülür. Onların içində bu yaxınlarda əhalinin suya olan borclarının silinməsi məsələsini mən qeyd eləmək istəyirəm. Bu, bizim sosial siyasətimizin nə qədər güclü olduğunu göstərir və bu addım xoş niyyətli addımdır və hesab edirəm ki, düzgün addımdır. Sosial ədalət prinsipləri baxımından düzgün addımdır. Bazar iqtisadiyyatı prinsipləri baxımından bəlkə də o qədər də düzgün addım deyil. Ancaq bizim üçün əsas məsələ prioritetlərin düzgün seçilməsidir. Və bu prioritetlər içində sosial məsələlər birinci yerdədir. Ancaq o da həqiqətdir, əgər güclü iqtisadi imkanlarımız olmasa, heç bir sosial məsələ öz həllini tapa bilməz. Ona görə dürüstləşmə zamanı mütləq geniş sosial paket nəzərdə tutulmalıdır. Əmək haqlarının, pensiyaların artırılması məsələləri öz həllini tapmalıdır və tapacaq. Xüsusilə 2006-cı ilə qədər pensiyaya çıxmış vətəndaşların pensiyaları artırılmalıdır. Çünki bu sahədə müəyyən ədalətsizlik var. Bu ədalətsizlik ona görə yarandı ki, yeni qaydalar tətbiq olundu 2006-cı ildən sonra və 2006-cı ildən sonra pensiyaya çıxanlar daha da böyük pensiya alırlar və 2006-cı ilə qədər çıxanların sayı Azərbaycanda hardasa 900 mindən artıqdır. Bütövlükdə 1 milyon 300 mincə qədər pensiyacı var, onlardan 900 mini 2006-cı ilə qədər çıxmışlar. Ona görə ilk növbədə onların pensiya təminatı yaxşılaşdırılmalıdır ki, bax, bu sahədə heç bir ayrı seçkilik olmasın və yaşlı insanlar lazımi səviyyədə pensiya ilə təmin olunsunlar. Bu bizim borcumuzdur. Onlar işləyiblər, çalışıblar, bu ölkəni yaradıblar, ölkənin inkişafında çox böyük rol oynayıblar və bizim borcumuz onların maddi təminatını yaxşılaşdırmaqdır. Biz bunu mütəmadi qaydada edirik, xüsusilə bu il, bax, 2006-cı ilədək pensiyaya çıxmış vətəndaşların pensiya təminatını biz yaxşılaşdırmalıyıq. Bütün digər məsələlər öz həllini tapır. Yenə də demək istəyirəm ki, hökumət üzvləri öz vəzifə borcunu yaxşı bilirlər. Ölkədə bütövlükdə işlər yaxşı gedir. 2011-ci ilin birinci rübünün yekunları da bunu təsdiqləyir. Gələn aylarda, ilin sonuna qədər biz eyni əlmkarlıqla və peşəkarlıqla işləməliyik. Ölkə qarşısında duran bütün vəzifələri icra etməliyik. Sağ olun.